Qusarda ağır yol qəzası baş verib. Rayon sakini Validiy Evazov VAZ 2107 markalı avtomobili sərhoş halda sürərkən Qusar Şahdağ yolunun 7-ci kilometrliyində öndə gedən avtomobili arxadan vurub. Nəticədə Qusar şəhəri istiqamətində hərəkətdə olarkən Nadir Ağaruzayevin sürdüyü VAZ 2106 markalı maşın yoldan dərəyə yaşıb. Bu zaman 21.06-da sərhişin olan Ağarazayeva Yeganə Muradrəsul qızı aldığı xəsarətlər nəticəsində hadisə yerində ölüb. Sürücülər isə qapalı kəlləbəyin travması ilə Qusar rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faitlə bağlı cinayət işi başlanıb, istintaq aparılır.